Millət vəkili, tanınmış həkim, tibb elmləri doktoru Rəşad Mahmudov. 1974-cü ildə Astar rayonunda anadan olub. Astara şəhər Səməd Vurğun adına tam orta məktəbdə oxuyub. 1991-1997-ci illərdə Türkiyə 9 Eylül Universitetinin tibb fakültəsində ali təhsil alıb. Daha sonra Ege Universitetinin ürək damar cərrahiyyəsi elmi mərkəzinin doktoranturasında təhsilini davam etdirib. 1997-2002-ci illərdə Ege Universitetinin ürək damar cərrahiyyəsi mərkəzində həkim işləyib. 2005-2015-ci illərdə Mərkəzi Neftçilər Xəstəxanasının ürək damar cərrahiyyəsi şöbəsinin müdiri çalışıb. Azərbaycan Ürək və Sağlamlıq Assosiasiyası İdarə Heyətinin sədridir. Tanınmış cərrah 2006-cı ildə tərəqqi medalı ilə təltif olunub. 2009-cu ildə Qızıl Çınar Beynəlxalq mükafatına, 2014-cü ildə isə Əməkdar Həkim Fəxri adına layiq görülüb. Bugün Rəşad Mahmudov bizə öz uşaqlıq illərindən danışacaq. Rəşad bəy, xoş gəldik. Çox sağ olun. Bugün siz məktəb illərinizdən danışacaq. Hər kəs məktəb illərini bir başqa cür xatırlayır. Çünki bu illər insan üçün doğma və unudulmazdır. İlk olaraq gəlin sizin orta təhsilinizi aldığınız məktəbdən danışaq. Bax, həmin məktəb sizin yaddaşınızda necə qalıb? Əlbəttə ki, hər bir insanın həyatında məktəb illəri elə xatirələr fərqli ola bilər. Onun buraxmış olduğu izlər fərqli ola bilər. Amma hər kəs bunu çox gözəl bir şəkildə xatırlayır. Şəxsən mən həyatımda deyə bilərəm ki, ümumiyyət həyatımın hər mərhələsindən məmnun olmuşam. Amma məktəb illəri deyilməyəcək dərəcədə gözəl geridə hisslər buraxıb. Və bəzən soruşurlar və özüm də deyirəm, yəni o qətiyyən elə başa düşülməsin ki, bugünkü həyatımızda nədənsə narazı olduğumuza görədir. Deyil, həyatın hər mərhələsindən razı olmuşam həmişə. Amma məktəb illərini yenidən mənə o şans verilsəydi, yenə eyni yollardan, yenə eyni məktəb yolundan, eyni məktəb, eyni sinif otağı, eyni müəllimlər, eyni məktəb yoldaşları ilə həyatımı keçirtmək istəyərdim. Və o gözəl xatirələr içərisində illər keçdikdən sonra o günlərə baxdığımız zaman bəlkə də nə qədər uğurlar qazanmamıza səbəb olan təhsilimizi o məktəblərdən alsaq da, eləmədiklərimə görə, məni o illərdə xatirəmdə qalan hansısa səhv hərəkətlərimə görə yenidən həyatda bəlkə də bir şans olardı, onları düzəltmə imkanım olsun. Onun üçün çox şadam ki, bugün mənə belə bir duyğunu bir daha yaşatdınız və illər əvvəl yaşamış olduğum və bütün tərbiyəmizdə, təhsilimizdə, həyatda mövqə tutmamızda, cəmiyyət içərisində olan bütün təbəqələrdən olan münasibətlərimizdə düşünürəm ki, ən vacib hər bir insanın həyatında məktəb illəri gəlir. Dərslərinizi necə oxumusunuz? Ən çox sevdiyiniz fən, bilmirəm, zəif qiymət aldığınız bir fən var idi mi? Bu barədə danışaq. Əlbəttə ki, məktəb illərində hər bir insanın sevdiyi sahədən başqa, yəni bəlli bir fənlər olur ki, marağı daha çox olur. Bəlkə də ailəmizin və genetik yaddaşımızın xüsusiyyətlərindən idi. Hələ 4-cü, 5-ci sinifdə oxuyanda artıq qərar vermişdim ki, həkim olma arzusu. Və bundan ötürü o zamanlarda Sovet sistemində təhsil aldığımıza görə daha çox kimya, biologiya başda olmaqla bu sahələrə. Amma ümumiyyətlə, bu il indi hal-hazırda bir daha baxdığımız zaman o illərdə ümumiyyətlə 1-ci sinifdən 11-ci sinifə qədər sadəcə 4-cü sinifdə bir ədəbiyyatdan 4-üm olub, onun xaricində heç bir zaman 4 qiyməti almamışdıq, bütün fənlərdən həmişə 5 almışdıq. Ola bilər bəzi illərdə müəllimlər hansısa sənə psixolojik dəstək vermək üçün dəstək verməyə çalışırlar, amma reallıqda mən dünyada deyərdim ki, arzum odur ki, keçirtmiş olduğum məktəb illərində müəllimlərin bizə qarşı göstərmiş olduğu münasibət, müəllimlərin bizim yetişməmizdə qoymuş olduqları əməyi bütün dünyadakı uşaqlar onu hiss eləyə bilsinlər. Müəllimlər o gözəl şəkildə onların xatirəsində olsun. Nə gözəl, müəllimlərinizi xatırlayırsınız və çox maraqlıdır. Onlarla aranızdakı ünsiyyət necə idi, münasibət necə idi, yadda qalan xatirələr var mı müəllimlərlə bağlı? Məktəb illərində ən başda mənim əlbəttə ki, bugün ola bilər biraz dövrana görə dünyada dəyişikliklər olur, amma müəllim və tələbə arasında olan
münasibət. Bugün də mən o müəllimlərimi xatırladığım zaman, bugün də onlarla görüşdüyüm zaman mən eyni 6 yaşında, 7 yaşında olan bir uşağın müəlliminə qarşı yaxınlaşarkən onu bir ilahi, bir gücə yaxın, bir gücə sahib olan bir insan kimi qəbulləməsi. Bu ailədən başlayar, bu arxasınca məktəb illərində məktəbin özünün ab-havasına bağlı bir şeydir. Ən gözəl dəyər hiss odur. Çünki o sehirli olan münasibətin pozulmadığı məktəblərdə tələbələr də o hissi sadəcə o illər üçün deyil, bütün ömrü boyunca onun inkişafında böyük bir rol oynayır. Və bir az öncə söhbət əsnasında bildirdiniz, xatirələriniz çoxdur müəllimlərlə və o dövrü xatırlayanda çox tanıdığım bir his var deyirdiniz. Maraqlıdır, nə ilə bağlı idi o müəllimlərinizlə mi yoxsa? Məktəb illərində əlbəttə ki, mütləq yadda qalan hansısa səhvlərin olur, hansısa anlar olur ki, o sənə bugün də yadıva düşəndə bəzən utandırır səni. Elə anlar var ki, həyatında bəlkə də almış olduğun o dərs həyatının bütün mərhələlərində sənə hansısa yolda kömək eləyə bilib. Mən şəxsən belə etiraf edim ki, məni hər zaman bugün yaddaşımdan çıxmayan bir an var ki, 5-ci sinifdə oxuyurduq və o illərin vermiş olduğu həyəcanla dərslər arasında bir neçə qrup yoldaşımızla birlikdə məktəbdəki başqa uşaqlarla münasibətimizdə hansısa uyğun olmayan hərəkətlər eləmişdik. Və o hadisədən sonra sinif rəhbərimiz bizi dərs arasında pəncərədən izləyirmiş. Həqiqətdə mən o hərəkətləri elədiyimiz zaman səhv olduğumun və yanlış olduğumun haradaysa səhv olduğunu hiss eləmişdim. Amma o illərin vermiş olduğu həyəcan, hamının birlikdə bir iş görməsi və sinifə girdiyimiz zaman hiss elədik ki, müəllim bu hərəkətlərimizi görüb və onun İltifat müəllim adında bir dəyərli bir müəllimimiz idi və onun dönüb tək bir üzümüzə baxaraq qaldırdı ayağa və dedi ki, çox arzu eləyərəm ki, həyatda bu gündə, bundan sonraki ömrünüzün sonuna qədər hərəkət və danışdığınız zaman özünüzü qırağdan seyr etmə gücünüz olsa. Bu kəlimə əlbəttə ki, o yaşda sadəcə bir danlanmanın bir parçası kimi hiss eləyərkən bu beynimə taxıldı. Gecə düşündüm, nə demək istəyirdi və o hissi yaşadım. Mən özümü və yoldaşlarımla birlikdə o hərəkətləri eləyərkən qıraqdan necə görünürdüm deyə o senaryonu özüm yaşadıqdan sonra çox tanımışdım. Peşə seçimindən danışaq. Bir neçə işi bir anda icra edirsiniz və yəqin ki, şagird olarkən, şagird dönəmində də çox məqsədli bir olmuşsunuz. Bax, bizim hazırda məktəbli dostlarımız var ki, izləyirlər bu verilişi. Onlar üçün də örnəkdir sizin dedikləriniz. Necə məqsədli olmaq lazımdır? İstədiyinə nail olmaq üçün dostlarımız nə etməlidir? İstər olimpiyadalarda, istərsə sosial bütün məşğələlərdə, həm rayonda, həm məktəb içimizdə, həm rayonda, həm ölkə səviyyəsində hər zaman aktiv olmağa çalışmışıq və bəlkə də o aktivliyimiz bizim bugünkü həyatımızda da həm bir həkim kimi, həm də millət vəkili kimi fəaliyyətimizə və onu rahat bir şəkildə tətbiq eləməyimizə kömək edir. İnandığım bir şey var, yəni hər şey əslində təməl həm bunu bilməlidir ki, bugün izləyicilər və məktəb dostlarımız, mən özümü onların o vaxtlarıma dönərək onlarla danışıb o hisslərimi çatdırmaq istəyirəm ki, məktəbdə, məktəb illərində hər anın dəyərini bilə bilmək, o illərdə bunu düşünmək çətin olur. Amma bunu ən azından fikirləşmək, günlük olaraq hər dəfə məktəbdən evə gəlirkən bugün mən nə qazandım bu hesabı, özünə bu cavabı verib, bu sualı verdikdən sonra bunun cavabını tapa bilmək. Məktəb illərində sadəcə gözəl yüksək balları olan tələbə kimi deyil. Mən bugün ünsiyyətimdə hansı müsbət və mənfi
anlar yaşadım. Bunu necə düzəldə bilərəm? Çünki həyat elə bir şeydir ki, həyat istənilən bir sahə üzrə ixtisasçı olsan da, həyatda birinci ehtiyac olan gözəl insan olmaqdır. Çünki gözəl insanlığın içində sənətin də olduğu zaman sən həm gözəl evlad olursan, həm sən gözəl bir gün tələbə olursan, sən bir gün gözəl dost olursan, sən gözəl həyat yoldaşı olursan, sən gözəl ata ya da ana olursan, sən ən əsası sonunda bir gündə bunların bütün mərhələsindən keçdikdən sonra görürsən ki, sənə deyirlər ki, sən həm də vətənin gözəl daşısan, yəni həqiqi bir vətəndaşsan. Rəşad bəy, Ayrıbəy Günər televiziyasını necə dəyərləndirirsiniz? Əlbəttə ki, ictimai bütün kütləvi informasiya vasitələri həm dövlətin, həm də hər bir insanın həyatında çox böyük rol oynayır. Amma ölkəmizdə Ayrıbəy Günəş ilk mənim bildiyim qədərlə ilk uşaq proqramı və uşaq televiziyası olduğuna görə bu həddindən çox təqdirə layiq bir addımıdır və dövlətin həm öz gələcəyi ilə əlaqədar siyasətinin aparılmasında, həm uşaqlarımızın və gələcək nəsillərimizin tərbiyəsində bu şəkildə kanalların deyilməyəcək dərəcədə müstəsna rolu var və yaxından da ailəmizdə uşaqlar olduğuna görə bu kanalı izlədiyimizə görə də mən çox şadam ki, bugün belə bir imkan, hər nə qədər yaşımız nisbətən bəlli bir yaşı keçsə də, yenə o uşaq illərimizdə o günəşli keçən xatirələrin olduğu o həyatımızı yada saldız və o xatirələri yaşadıqca dönüb bugün bizi izləyən hər bir insana dönüb, hər bir uşağa dönüb deyirəm ki, əlimizdə olan bugünkü dəyərin fərqinə varaq. Mən bütün balalarımıza birinci dərslərində uğurlar arzulayıram. İkinci, dünyadakı ən gözəl və ən dəyərli və hamının istədiyi olan, hiss olan sevginin əllərindən heç bir zaman uzaqlaşdırmasınlar. Sevginin hər şeyi gözəldir. Sevgi dünyada elə bir şeydir ki, bu həm ilahi kitablarımızda yazır, həm fəlsəfədə var, həm dünyəvi bilgilər içərisində bilinir ki, hamımızın ehtiyacı olan sevgidir, amma sevgini almanın tək bir yolu var. Sevgini almaq üçün sevəcəksən. Bu sevgi ailəyə sevgidən, bu sevgi müəllimlərə qarşı olan, olduğun məktəbə qarşı olan sevgi, bu kitablarına qarşı olan sevgi, bu sənə aid olan dövlətə qarşı olan sevgi, bu vətənə, hər şeyə. Çünki nə qədər çox sevərsən, əslində sonunda qazanan yenə sən olarsan. Çünki o qarşında olan hər bir hadisə, deyək, əşya deyək, insanlar, ünsiyyət vasitələri olsun, bunlar o sevginin qarşılığını sənə olduğu kimi, hətta bəzən artıqlaması ilə geriyə ötürürlər. Və o zaman həyatının hər mərhələsi, yaşından asılı olmadan xatırladıqca sevgi içərisində və xoş xatirələr olaraq yadında qalır. Təşəkkürümüzü bildiririk sizə. Çox sağ olun. Minnətdaram.